Bir bəla qaynənə olur. Bu arvadın 3 oğlu olur. 3 dənə gəlini var imiş. Bu gündə oğlanları axşam işdən qayıdıb evə gələndə bir mahnı tapıb bu gəlinləri döydürərmiş. Özü də bundan həzz alarmış. Və hər gün bu oyunu çıxardarmış. Elə bilir ki, həmişə bro vaxtı olacaq, elə bu oyunu oynayacaq. Vaxt vədə ötüşür, bu əldən ayaqdan düşür, qocalır. Bir gün bu uşaqlar tarlada işləməyə getmək lazım olur. Bu qisas gəlinlərin yadından çıxmayıb axı. Ona görə bu kiçik gəlin deyir ki, siz hamınız gedin tarlada işləməyə, mən qaynənəmə özüm baxaram. Bəli, bunlar hamısı gedir tarlada işləməyə, qalır bu kiçik gəlindən qaynənə. Bunlar gedəndən sonra bu kiçik gəlin qaynənəni çırpır o divara, çırpır bu divara. Yaxın gələndə də yapışır boğazından başlayır sıxmağa. Elə çırpır o divara, çırpır bu divara, yaxına gələndə yapışır boğazından, axşama kimi bu arvadı şürküt eləyir. Axşam bunlar tarladan qayıdıb gələndən sonra arvad bunlara işarə eləyir, o divarı göstərir, bu divarı göstərir, əlini atır boğazına, baxır bu kiçik gəlinə. Ay bu da deyir, görür uşaqlar başa düşmürlər. O oğlanların biri qayıdıb deyir ki, bu bizim anamıza nə olub, bu belə eləyir. Tez kiçik gəlin deyir ki, anamıza fikir verməyin. O deyir, sağdakı tarlalar, soldakı tarlalar, boynumdakı qızıllar hamısı kiçik gəlinin veriyor. İndi hörmətli qaynənələr, ona görə gəlinlərlə özü yaxşı aparın ki, vaxt gələcək, qocalacaqsınız, əldən ayaqdan düşəcəksiniz. Onda sizə gəlinlər baxacaq. Elə eləyin ki, gəlinlər sizlər qisas almasın. Diqqətinizə görə çox sağ olun.